Bu arada Ukrayna Müdafiə Nazirliyi ölkədəki durumla bağlı operativ məlumat yayaraq Rusiya tərəfinin bölmələrini yenidən qruplaşdığını bildirib. Məlumata görə Rusiya Ukraynanın şərq sərhədlərinin yaxınlığındakı aerodromlara hava qüvvələrinin köçürülməsini başa çatdırmağa çalışır. Onlar texnika və canlı qüvvələrini yaşayış evlərinə yerləşdirirlər. Bu isə beynəlxalq humanitar hüquq normalarının pozulmasıdır. Qarşı tərəfin hərbiçilərinin mülki geyimdə döyüşməsi müşahidə olunur deyə nazirliyin məlumatında bildirilib. O da qeyd olunub ki, Slobada istiqamətində Xarkov şəhərinin qismən mühasirəsi davam edir. Qarşı tərəf hava kəşfiyyatı aparır. Donetsk və Lugansk vilayətləri arasında Rusiya tərəfinin 6 hücumu dəf edilib. 4 tank, 5 zirehli texnika, 26 avtomobil və 8 artilleriya sistemi vurulub. Həmçinin ötən sütkə ərzində Rusiyaya aid bir təyyarə, 2 helikopter və 4 PUA məhv edilib. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahından Rusiyanın 19600-ə yaxın hərbiçisinin zərərsizləşdirildiyi də deyilib.